Bugün dünya psixoloqlarının elmi araşdırmaları zamanı sübuta yetirilən məsələ təkəbbür və özünü digərlərindən üstün tutma mənşəyinin əqidə zəifliyinin yaranmasındandır. Bu cür problemlərlə üzləşən kəslər həmin məsələdən əziyyət çəkən və cəmiyyətdə öz çatışmamazlıqlarını təmin etmək üçün belə səhv addımlar atmalı olurlar. Başqa bir ifadə ilə desək, onlar özlərini süni də olsa böyük şəxsiyyət kimi göstərərək ictimai həyatlarına bu yolla zəlalət əlavə edir və həddindən artıq iyrənc vəziyyətə düşürlər. Bu formadakı psixoloji xüsusiyyət imamın maraqlı bəyanında bütün təfərrüatı ilə müşahidə olunmaqdadır. İmam Sadiq əleyhissalam buyurmuşdur, batında zillət yaranan kəslərdən başqa heç kəs təkəbbür edərək qürrələnməz. Amma imanlı insanlar həmişə öz şəxsiyyətlərinin batini təsiri altına düşərək digərlərinin qarşısında təvazükarlıq edirlər. Başqa ifadə ilə desək, nə digərləri qarşısında fəxr edir, nə də kiçilirlər.